Gəncədə əlil vətəndaşların eləcə də fiziki qüsurlu uşaqların cəmiyyətə inteqrasiyası baxımından daha bir nümunəvi adım atılıb. Fərəh İctimai Birliyi tərəfindən sözü gedən kateqoriyadan olan vətəndaşlarımız üçün xüsusi təlimlər təşkil olunub. Məqsəd fiziki məhdudiyyəti insanların məhdudiyyətsiz insanlərə bir yerdə təlimlərə cəlb olunmasıdır. Onların asudə vaxtlarını səmərəli getirtmək üçün. Növbəti belə təlimlər mənəvi zəka adlanır. Hər təlim təxminən bir saatdan artıq davam edir. Fərəh İctimai Birliyinin qurucularından biri olduğum üçün qürur hissi duyuram. Belə bir birliyin olması əslində gənclər üçün fövqəladə bir fürsətdir. Çünki bizdə təlimlər, seminarlar, debatlar təmənnasız şəkildə keçirilir. Bizlərə dəstək olduğu üçün ilk növbədə dövlətimizə, xeyirxah insanlara, həmvətənlərimizə və könüllərimizə təşəkkür edirəm. Bir müddətdir fəaliyyət göstərən Fərəh İctimai Birliyi ölkənin ikinci böyük şəhərində fiziki məhdudiyyətli insanların cəmiyyətə inteqrasiyası istiqamətində əsas qurumlardan birinə çevrilib. Hazırda 30-dan artıq əlil vətəndaşlara xidmət göstərən təşkilatın sıraları durmadan genişlənir. Ətrafında deyək, bu sahədə yaxşı olanlar varsa, uğur qazananlar varsa, onlardan məsləhət almaq lazımdır. Mirqəmər Mənsimova, İlham Məmmədov, Səs TV, Gəncə.